Bir canlı təsəvvür edin, elektrik istehsal edən orqana sahib və 600 volt elektrik verə bilir. Suda yaşayan bu canlı nəinki xırda balıqları, hətta alligatoru və köpək balığını belə verdiyi cərəyan şoku ilə iflic edir və ya öldürür. Söhbət elektrikli ilan balığından gedir. Elektrikli ilan balığı böyük yırtıcıları zərərsizləşdirmək üçün kifayət qədər güclü şok yarada bilir. Bəs bu elektrikli ilan balıqları belə yüksək gərginlikli şoklar yaratmaq üçün güclərini hardan əldə edirlər? Son elmi araşdırmalara görə elektrikli ilan balıqlarının elektrik orqanı olduğu təsbit edilmişdir. Bu orqan elektrosit adlanan disk formalı hüceyrələrlə doludur. Bu hüceyrələrdə natrium və kalium ionları var ki, bu da hüceyrələrin daxilində müsbət yük, onların xaricində isə mənfi yük yaradır. Amma elektrik balıqları beyinlərindən bu orqanlara siqnal göndərdikdə, ionların yenidən daxil olması üçün hüceyrələrin ion kanallarını açır. Bu hal, içərisində müsbət və xaricində mənfi, içərisində mənfi və xaricində müsbət olan bir elektrositdir. Əsasən bioloji batareyadır. Elektrikli ilan balıqları bu hüceyrələrdən yaxınlıqdakı elektrik siqnallarını pozmaq, digər balıqları aşkar etmək və hətta ovlarını iflic etmək üçün istifadə edirlər. Elektrikli balıqların zəif növləri də mövcuddur. Onlar Afrikadan və ya Cənubi Amerikadan bütün dünyaya yayılmışdır. Ən intensiv tədqiq edilən növ Aptero növüdür. Əsasən Amazon çayında olur. Palçıqlı sularda yaşayır. Buna görə də gözləri çox yaxşı görmür. Bunun əvəzinə ovlarını tapmaq və onlarla əlaqə qurmaq üçün elektrosensiyadan istifadə edirlər. Bu olduqca utancaq bir balıqdır və gizlənməyi sevir. Onlar təhlükəli olduğuna görə laboratoriyada müayinə olunarkən belə keçirici olmayan plastik borularda saxlanılır. Elektrik yüklü ilan balığı elektrik enerjisini öz mənfəəti üçün istifadə edən yeganə heyvan deyil. Məsələn, şərq horneti bədənindəki zolaqlar vasitəsilə günəş işığından elektrik enerjisi istehsal edir. Bəzi hörümçəklər isə yüklü hissəcikləri toplamaq üçün torlarını elektrostatik yapışqanlarla örtürlər. Elektrikli ilan balığı əslində ilan balığı deyil, bir növ elektrik balığıdır. Digər elektrik balıqları kimi, onlar ətraf mühiti hiss etmək üçün demək olar ki, həmişə aşağı gərginlikli impulslar yaradırlar. Lakin onlar ovlarını heyrətləndirmək və ya öldürmək və özlərini müdafiə etmək üçün son dərəcə yüksək gərginlikli şoklar yaratmaq qabiliyyəti ilə daha məşhurdurlar. Elektrikli ilan balıqlarının uzunluğu 8 metrə qədər, çəkisi isə təxminən 50 kiloqramdır. Bu ölçüdə bir ilan balığı 600 volt elektrik enerjisi buraxa bilər ki, bu da standart bir prizdən 5 dəfə yüksəkdir. Elektrik yükü hər biri kiçik bir cərəyan yaradan minlərlə əzələ hüceyrəsindən gəlir. Məsələn, 6 fut uzunluğundakı bir ilan balığının 600 voltluq elektrik enerjisini istehsal etmək üçün birlikdə işləyən təxminən 6000 əzələ hüceyrəsi var. Elektrik ilan balıqlarından insan ölümləri nadirdir, lakin baş verib. Təkrarlanan şoklar tənəffüs və ürək çatışmazlığına səbəb olub. Nəticədə şoka məruz qalan insanlar boğularaq ölüblər. Bu canlı yaradılmış milyonlarla canlıdan sadəcə biridir. Bu canlının bu qədər mürəkkəb bir quruluşa sahib olması üstün bir elmin təzahürüdür. Yəni, üstün bir qüdrətə sahib olan yaradana işarədir. Ağılla düşünənlər üçün ibrətlər vardır. Araşdıraq, öyrənək və öyrədək. Çünki elm paylaşmaqla çoxalır. Hələlik.